Fiqasız rəsmində keçir alaq. İş saatı ilə bağlıdır, hörmətli tamaşaçılarımız. Qanunvericiliyində hər bir işçinin iş saatı qanunla müəyyənləşsə də təəssüflər olsun ki, qaydalara riayət edilmir. İşçinin iş vaxtından artıq işləməsi də qanuna ziddir və işə götürənlər də qanun qarşısında məsuliyyət daşıyırlar. Ətraflı əməkdaşımız Elmira Manaflının sujetində biləcəyik. Gəli izləyək. Hər bir vətəndaşın borcudur 8 saat işləyib dincəlməlidir, şənbə bazar istirahat eləməlidir. O qədər işlədikləri qədər ki, onlar işləyirlər, bəlkə də heç o qədər maaş da vermirlər. Hər insanın istirahətə də vaxtı qalsın, evladları ilə, nə bilim, ailəsi ilə də vaxt keçirməyə vaxtı qalsın. Olur mu ki, 8 saatdan artıq işləyəsiniz? Yox, yox, 8 saat işləyir, bəli. 8 saatdan, uzaq 10 saat, 10 saat da çəkim, 8 saat. Çoxları işini itirməmək üçün etiraf etməyə də çətinlik çəksə də, 8 saatdan artıq işləyən işçilərin sayı kifayət qədərdir. Bəziləri məlumatsızlıqdan, öz hüququnu bilməməkdən, digərləri isə işini itirməmək təhlükəsi ilə üzləşməmək naminə bu kimi qanunsuzluğa göz yumur. Elə sözü gedən məsələ ilə bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafına dair müşavirədə bu barədə sərt xəbərdarlıq etdi. Bəzi hallarda işçiləri işlədirlər vaxtından çox. Bizim 8 saatlıq iş günümüz var. Əs-salam. Ondan artıq heç kim işləməməlidir. Amma daha çox pula qənaət etmək üçün işlədirlər 10 saat, 12 saat, ondan da çox. Buna son qoyulmalıdır və Nazirlər Kabineti nəzarət etməlidir buna və xüsusi müşavirə keçirilsin ki, bu məsələlər müzakirə olunsun və əgər belə hallara yol verilirsə, o sahibkar cəzalandırılacaq. Əmək Məcəlləsinin 89-cu maddəsinə əsasən, gündəlik normal iş vaxtının müddəti 8 saatdan artıq ola bilməz. Həftəlik normal iş vaxtının müddəti isə 40 saatdan artıq olmamalıdır. Bir sıra sahələrdə əmək şəraitinin xarakterindən asılı olaraq 6 günlük iş həftəsi də müəyyən edilir. Lakin bu zaman həftəlik norma 40 saat olduğundan gündəlik iş vaxtının müddəti 7 saatdan çox ola bilməz. İşçinin iş vaxtından artıq işlərə cəlb edilməsinə yalnız müəyyən hallarda yol verilə bilər. Təbii fəlakət baş verdikdə, fövqəladə hal baş verdikdə, istihsalat qəzası baş verdikdə və yaxud da hərbi vəziyyət elan olunduğu hallarda tezkorlanan məhsulların itkisinin qarşısının alınması lazım olduğu hallarda işə götürənlər işçiləri iş vaxtından əlavə işlərə cəlb edə bilərlər. Bundan başqa digər hallarda işə götürənin işçinin 40 saat normadan artıq işlərə cəlb edilməsinə icazə əmək qanunvericiliyində yoxdur. 8 saatdan artıq çalışanlar daha çox özəl sektor əhatə edir. Ən maraqlısı da odur ki, bu sahədə belə bir stereotip var ki, iş saatının vaxtını sahibkar özü müəyyən edə bilər. Qanun isə bunun tam əksini deyir. Bu sahədə özəl sektor üçün məhdudiyyət daha çoxdur. Özəl sektorlar iş saatını yalnız qısalda bilərlər. Artıra bilməzlər. Gündəlik məsələn 8 saatdır mı? Artıra bilməz 8 saatdan. Yalnız qısalda bilər. Yenə də artırıldığı hallarda işin xarakterinə, xüsusiyyətinə uyğun olaraq yenə də işçinin razılığı olmalıdır və işə götürənin əmri olmalıdır. İşçinin razılığı olmadan və həmin artırılmış iş saatlarının haqqı ödənilmədən buna yol verilmir. Bu kimi hallara yol verən işə götürənləri İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən cərimə gözləyir. 5 günlük iş həftəsində gündə 8 saat olmalıdır. Əgər bundan artıq işə cəlb olunarlarsa, həmin işə götürən İnzibati Xətalar Məcəlləsinin 98.0.5-ci bəndinin tələbinə müvafiq olaraq məsuliyyətə cəlb olunacaq. 1000 manatdan 2000 manata dək cərimə nəzərdə tutulmuşdur. Geri gəlmişkən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Prezident İlham Əliyev tərəfindən verilən tapşırıqların icrası istiqamətində müşavirə keçirilib. Dövlət başçısının tapşırığına uyğun olaraq bu sahədə ciddi nəzarətin həyata keçirilməsi və şəffaflığın təmin edilməsi Nazirliyin başlıca vəzifəsi olacaq. Müşavirədə bununla əlaqədar xüsusi monitoring qrupunun yaradılması da qərara alınıb. Bu monitoring qrupu iki səbkidə iş görür. İşi məhz bu sahədə olan şikayətlərin, müraciətlərin araşdırılması, müvafiq tədbirlərin görülməsi, işə götürülənlərin məlumatlandırılması, müvafiq xəbərdarlıqların edilməsi, həm işçilərin, həm işə götürənlərin ciddi şəkildə təbliğat aparılaraq bu deməli normaların, bu müddəaların vacibliyi və əks təqdirdə yaranacaq məsuliyyət tədbirləri dair məlumatların verilməsi. İkinci mərhələdə isə səyyar yoxlamalar məsələsi olacaqdır ki,
iş yerlərində müvafiq səyyar yoxlamaların təmin edilməsi. Hal-hazırda biz təkliflərimizi hazırlayırıq. Monitoring qrupunun təklifləri hökumətə təqdim ediləcəkdir və hökumətin müvafiq qərarı olduqdan sonra bunları təmin edəcək. Beynəlxalq təcrübəyə nəzər salsaq, Avropa ölkələrində həftəlik iş saatı minimum 40, maksimum 48 saat müəyyənləşib. Əmək haqları həftəlik iş saatına görə hesablanır və nəticədə işlədiyin hər artıq saata görə əlavə ödəniş olunur. Ölkəmizə gəlincə, əmək hüquqları pozulan şəxslər əmək müfəttişliyinə müraciət edə bilərlər. Qeyd edək ki, mediasiya haqqında qanun iyun ayından qüvvəyə minir. Burada məhkəməyə müraciət etmədən əmək münasibətlərini işçi ilə işə götürən öz aralarında tənzimləyə biləcək. Elmir Amanaflı, Ceyhun Mustafayev, Lizar TV.